Atatürk'ü bizlere şirdip ediblər dahi. Osmanlı türkülər belə düşünmür. O Yahudi və ateistdir. Bir az kitab oxuyun, araşdırın, sonra burada danışın. Gördüyünüz kimi, bunu yazan Tağbağ nöqtə bilmir, vergül bilmir, cümlə yazır, sonra mənə deyir, oxu, araşdır. Nə cavab vermişəm? Burada danış deyəndə, bu video 1 saat 35 dəqiqədir. Videoda istifadə edilən şəkil, xəritə və s. Səncanın 1 saat ard-arda danışa biləcəyin mövzu var. Zəhmət çək, videoya tam bax. Sən və səni kimi düşüncədə olan adamların fikrini səsləndirib üstünə hərf dil devrimini izah etmişəm. Birini araşdır deməmişdən əvvəl videoya diqqətlə bax. Uğurlar. Buna bənzər inanın ki, yüzlərlə, minlərlə şərh gəlir. Bəzi insanlar var, xoşbəxt insanlar. Tarixdən 3 cümlə bilir, dindən 2 cümlə bilir, fəlsəfədən yarım cümlə bilir və düşünür ki, bütün həyat həmin o yarım yamalaq cümlələrdən ibarətdir. Yazıram ki, bu videonun tam bölümü var və bunu şərh yazan bir dəqiqəlik video kəsidə yazıb bunu. Və niyəsə düşünür ki, bu özü dahidir və hər şeyi bilir, hər şeyi qoyu qırağa, mənimlə danışdığımı bilir və mənə deyir, oxu, öyrən, sonra burada danış. Birini araşdır deməmişdən əvvəl ən azından həmin adamın nə danışdığına bax, ondan sonra gör ki, o həmin adama o mövzu ilə bağlı araşdır deməyə ehtiyac var, yoxsa yox. Qəribə olsa da, onun o dediyi argumentlər ki var, həmin argumentlərin hamısı tam formada, həmin o 1 saat 35 dəqiqəlik hərf və dil devrimi videosunda təhlil olunub danışılıb. Lakin bir dəqiqəlik videoya baxan, qeybi bilən həmin şəxs niyəsə fikirləşir ki, mənim haqqımda hər şeyi bilir və artıq qarşısındakına ağıl verməyə iqtidarındadır. Kimliyindən asılı olmayaraq, hər kim kiməsə ağıl verirsə, məsləhət verməmişdən əvvəl həmin adamın o haqda nə bilib bilmədiyini ən azından bilməlisən. Haqq tərəfdarısansa, ədalət tərəfdarısansa, vicdan məhfumunu anlayırsansa, bunlara diqqət etmək lazımdır.